Meyxanaçı Orxan Lökbətallı həbsdə olan həmkarı Rəşad Dağlı ilə görüşüb. Manset.az-ın məlumatına görə bu barədə Orxan Lökbətallı məclislərin birində meyxana deyərkən məlumat verib. O Rəşad Dağlının vəziyyətinin yaxşı olduğunu deyib. Zonda görüşə getmişdim. Şair sağ-salamatdır. Axırda sağollaşanda belə bir söz dedi. Mən azad oluncaya qədər meydanı idarə edin. Qeyd edək ki, ötən ilin noyabr ayında meyxanacı Rəşad Dağlı tanışı İskəndər Mehdiyevi qətlə yetirib. Qeyd edək ki, faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Qaradağ rayon məhkəməsinin qərarı ilə Rəşad Dağlı barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilib.